Qazaxıstanın Türkistan şəhərində Türk xalqlarının İslam sivilizasiyasının inkişafına tövbəsi mövzusunda elmi praktik konferans keçirildi. Konferansdan öncə 11-12. Əsrlər böyük Türk təsəvvüf şairi Hoca Əhməd Yasəvinin məqbərəsini ziyaret edən konferans iştirakçıları, eyni zamanda Türkistanın maddi mədəniyyət nümunələri, tarixi abidələri ilə tanış oldular. Daha sonra Qazaxıstan Müslümanları Ruhani İdarəsinin sədri Ali Müfti Nauiz Hacı Taqanulu, Türkiye Respublikasının Dini İşlər İdarəsinin rəisi Ali Din Xadimi Ali Erbaş, bütün Qafqazın Şeyhi Hacı Allahşükür Paşazadə və Özbekistan Müslümanları İdarəsinin sədri Homidjon İşmatbekovun iştirakı ilə Müftülər Şurasının iclası keçirildi. İclasda Türk dünyasının dini liderləri arasında qəbul edilməsi nəzərdə tutulan qətnamə müzakirə edildi. Konferansda çıxış edən Türk Dövlətləri Təşkilatının baş katibi Bağdat Amreyev, Türkiye Respublikası Dini İşlər İdarəsinin rəisi Ali Erbaş, Qazaxıstan Respublikasının İnformasiya və Sosial İnkişaf Naziri Əskər Ömərov və digər natiklər, Türk xalqlarının İslam dünyasına verdiyi töhfələr, Türk xalqları və dövlətləri arasında mənəvi birlik məsələlərini müzakirə etdilər. Konferansda çıxış edən bütün Qafqazın şeyhi Hacı Allahşükür Paşazadə, Azərbaycanın 2020-ci ildə 44 günlük vətən müharibəsində 30 il ərzində işğal altında qalmış torpaqları azad etdiyini və hazırda həmin torpaqlarda böyük qayıdış prosesinin həyata keçirildiyini vurğuladı. Malumunuz olduğu kimi Azərbaycan xalqı 2020-ci ildə 44 günlük vətən müharibəsində müdürük öndəri Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə şanlı ordusunun rəşadəti sayəsində 30 illik işğala son qoyaraq öz ərazilərini azad etmiş. İşğal dövründə Ermənistan Azərbaycana qarşı təkcə etnik təmizləmə, soyqırımı deyil, ölkəmizin Türk İslam mədəni və mənəvi irsinə qarşı təcavüz siyasəti yürütmüş. Azərbaycanın Qarabağ torpaqlarında ümumi İslam əhliyyəti, mədəni mənəvi irs abidələrinə qarşı vandalizm atları, həqarətlər törədilmişdir. Dövlət rəhbərimizin qətiyyətli siyasi iradəsi ilə hazırda qalib Azərbaycan dövləti milli mənəvi abidələrimizi bərpa edir, yenidən qurma işləri həyata keçirir. 2023-cü il Şuşa şəhərinin Türk dünyası mədəniyyət paytaxtı elan edilməsi, buradakı Türk İslam mədəniyyətinə məxsus tarixi abidələrin dünyada tanıdılmasına öz tövbəsini verəcək. Türk xalqlarının dostluğu və mənəvi bağlılığını xüsusi vurğulayan Hacı Allahşükür Paşazadə bu formatın gələcəkdə Bakıda keçirilməsinin vacibliyini konferans iştirakçılarının diqqətinə çatdırdı.